Kanal 13-ə müraciət edən bir neçə vətəndaş aylardır maaşlarını ala bilmədiyindən şikayətləniblər. Space TV-də mühafizəçi kimi fəaliyyət göstərən gənclər bildirirlər ki, maaşlarına tələb etdiyinə görə bugün hətta təzyiqlə üz-üzə qalıblar. Onlar bir daha müraciət edərək bildirirlər ki, maddi durumların pis olmasını nəzərə alıb, haqların ödənilməsinə yardım olunsun. Space TV-də işləyirəm. Keçir şirkətindən Şahin adlı bir baş buğaltıya, yəni nasibin bizim qurumumuzu hər dəfə də bir bahanə edir, kəsir. Yəni deyir ki, o dəfələr 3 günə söz deyirdi. Bu gün də deyir ki, biz sizi tanımırıq. Nə bilim, siz burada işləmirsiniz. Bizi kimi bax, bir daha belə çox iş yoldaşlarımız var ki, belə bizi kimi əli havadadır. 3 aydır bizə pul vermirlər. O Şahin də kimdir, təzə gəlibdir. 3 aydır o gələnə biz pul görmürük də. Açıq, söz budur. 2 ildir PSS xidmətində işləyirəm də, yəni Space kanalında. 2 ilə yaxındır. Yəni 3 aydır, 4 aydır ki maaşımızı kəsirlər. Yalandan deyirlər ki, vergidir. Amma vergi deyil. Bu gün də getdik şirkətə, bizi fırlatdılar. Konkret deyirlər ki, sizin lisensiyanız yoxdur, bizim işçimiz deyilsiniz. Bizi tanımırlar da. Biz də deyirik ki, sizin lisensiyanız yoxdur da bizi işlətmək. Sizin də lisensiyanız yoxdur, kanalı işlətmək. Yəni qeyri-qanuni iş görürlər. Həm də bizi bayaqlarda bölməklə çeynirlər, qorxudurlar ki, bəs bölmədən gətirib sizi götürəcəyinə bilməyəcəyik. Oradan da mənim 220 manat bir maaşımı tutdular, 90 manat deyil, axırıncı səfərdə 2 gün bundan qabaq 300 manat maaşımı tutdular. O ki, 610 manat mənim maaşımı aldılar. 2 dəfə ücret müraciət elədik, dedilər ki, verəcəyik, aldatdılar. Yəni, yenə də ortaqda bir şey yoxdur. İyul ayın 14-ü İspes kanalında işə girmişəm. Mənim avqust ayında 200 manat verirlər. Ondan sonra da sentyabrda avqustun pulunu verirlər. 220 manat kəsiblər. Geydə də, noyabrda da, sentyabr ayında verilir, 90 manat onda kəsiblər. Biz getdik PSD şirkətinə, neftçilərə. Bizə dedilər ki, pul yoxdur. Bizi bölməklə hədələdilər. Geydə biz gəlirik. Bizim Nahid, İsmailov Nahid Zahidov gəldi ora, dedi ki, mən yoluna qoyaram. Bizə də indi fırlatdılar ki, bu ayın axırı. Bu ayın axırda bizə pul verilməyəcək. Bizə 10 gündə, 15 gündə bizə fırladırlar. Geç-gələ salırlar. Kəsən həftə 2-3 gün bundan qabaq, 2-3 gün bundan qabaq bizə 100 manat pul payladılar. Dedilər ki, 3 gündən sonra gəlin. Bugünkü günü 3 gündən sonra getdik. Bizi elə bilirlər ki, tanımırlar bizi. Bizi deyirlər ki, gedirən kimə sizə şikayət edirlər, vergilər. Yalandan deyirlər ki, pulları uzun vergilər kəsir. Pulların vergiləri kəsilmir. Pulları yalandan pulları alıblar, yiyiblər. Yiyinti yeridir. Xahiş edirəm, biz kanal 13-ə bizə müraciət edirik ki, bizim işimizə baxırsın. Bu istimaləsin. Görsünlər ki, bizim pulumuz kimdədir, hamımız keyləsin. Xahiş edirik. Nahid müəllim Şahinin üstünə atır, Şahin Nahidin üstünə atır. Orada da bir Ömər var. Ömər də pul şeydir, ona maaşları verəndir. Orada çıxmır üzə. Xahiş edirəm, bizim işimiz baxırsın.